بسم الله الرحمن الرحيم الحوض يعني سفوز الشيء كذا كي بزم حوض وحوز نادي الحوض مجموع المال العظيم الذي يضع الله في عرصات القيامة ويد عليه المؤمنين هو بيفيد سوك بلسدر بيفيد فوزدر الله تعالى أنه قيامة عرصة الله يعني ميدان الله صحيح الله كواجه

İsasan kös sər kimi, cənnət kimi, cəhənnəm kimi və qiyamətə baş verənin bir çox hadisələri kimi. Ancaq höz bu ayəni zikr olurs. Yaxşı deyblər, "Səs kös sənədis, kös səs Yehoh, bu həftə də səlatdəsə, qızanla gələcək." Höz deməni harda gəldis? An höz. Şu həvzəti yapul. Şimdi həvz, bu da sət, sünnə də, də gəlir dəlil olaraq. الأحاديث فيه بلغت حد التواتر ها ما حقتا هذا دار تواتر حدنا قال شاطر ليش ابن حجر بو حقتا ابن حجر ديس كي أهل نصفها بدل ناقل إدس فوز حقن دا كيما تشوف الله تعالى شوف الجسني وما ساقط ده أهل نصفها بدل ناقل إدس ابن حجر فهمشنين أو نصفها قال Ali nərdə artıq bunu 80 sahabədən balət olmasın da bizə çatdıblar. Xaliləli sallallahu alayhi vəsallam inna faratukum al-havzi. Bu hadis kəndə biril. Allah rəsulullah sallallahu alayhi vəsallam İmam Buharinin və Müslimin səhihində rivayət olunmuş hadisdə həqiqət sizin faratınız pul üzümün üzərindədir. Farat nədir? Inna faratukum, yəni sizin yığıldığınız və ətrafına gəlib bütün işliyiniz istifadə etdiyiniz yer. Zədu muslimon və in aradahu kema baina aylati ila cuhfa. Fə iman muslim iman buxarının bu mətninə başqa bir ziyadədə rivayet etmişdir. Həmin ziyadədə hədisi yəni artırlamasında Allah rəsulullah sallallahu əleyhi və səlləm deyir ki, onun eni ayla ila cuhfa şəhədləri arasındadır. Yəni buxus çox enlidir. Və qala nəbi sallallahu alayhi və sallam havli mesira şəhrin ma'uhu ad bi yodminan laban və rişuhu atyab minan misk Allahın rasulü sallallahu alayhi və sallam fa şubir hadisdə mənim hözümün məsiri yəni məsafəsi uzunluğu budim yolsa məsafəsi bir ay fikr darlındadır bir ay qaçmaqla yoxsa gözləklə yoxsa atının üzəri bu həftə təfsilat verəcək inşallah. Yəni onun eni və ya da uzunluğu, hətta genişliyi 1 ay məsafə müddətindədir. Görünən böyük bir hozdur. Hayli masiratə şəhr. Ma'uhu adbi yad minə labal. Şü süttdən daha vəs, daha ağdır. Əgər qəpikisə, misthan daha təravətlidir. Onun yanında qələklər var. Sayr Köydeki ulduzlardan daha çoktur. Başka rivayette köydeki ulduzlar kadardır. Kim ondan içsen bir daha susulmaz. Bu hadisi de İmam Buhari ve aynı zamanda da İmam Müslim başka bir lafla rivayet edilmişler. Hadisler bu tavatır ve sahihtir. Çoktur, müxtelif yollarla gelip ve hamısı sahihtir. Ve nebi sallallahu aleyhi ve sellem ve min beri ala havzi. Başka rivayette Allah Resulü sallallahu aleyhi ve sellem min minberim səhifənin üzərindədir. Buyurur. Qaidəsi də yenə İmam Buxari və müxtəmlə vəfat eləmişdir. Yaxşı. Həuz məsələsi haqqında bu şeyləri danışmaq istəyirəm. Əlməs əl-fəqulə əl-müqəfəini qabl. Əl-həuz an-sırat. Belinci məsələn. Sırat birinci olacaq, yob səvəz. Yəni belinci məsələ insanlar birinci sıratın üzərinə, cəhənnəmin yanına, sıratın üzərinə keçməyə görəcəklər. Fəlqi həuz fındıqdan iki dənə yeyəcəklər yoxsa səksinə. Birinci hovuzun yanı gəlib, fındıqdan içib sonra sıratın yanına gələcəklər. Bu bir məsələ. Görəy alimlərimiz bu ağdənə deyir. Zəhədə İmamul Qurtubi rahiməllahu ilə <cəfəlsizlik> anəl havz qabla sırat. Hovuz sıratdan qabaqdır görüşünü İmamul Qurtubi görür. Mənki havz sıratdan qabaqdır, həmçinin mizandan qabaqdır. Ömürdə dəlili Allah rəsulullah sallallahu əleyhi və səlləmin bu hədisdən çıxartdığı istinbat. Yəni mefhumdur. Kale Nebi sallallahu aleyhi ve selleme beyne ene kaimun ize zümra. Allah Resulü sallallahu aleyhi ve sellem men ayakusta men ayakusta durduğum halda büyük bir insan tayfası gördüm. Hatta ize arattahum ta ki onları men tanıdım. Haraca racülüm min beyni ve beynahum özümle onlar arasında bir nefer kişi peyde olur. Fekal helumma ve değil insanlara gelin ardımca. Fekultu eyne dedim hara Ənəminə sana Allahın rasulu sallallahu əleyhi və səlləm dedi: "Hara", dedi ki, "Atəşə doğru". Fə qalu inna man jaaza'a sıratə salim minə'n nar. Və dedilər ki, "Ki sıratın üzərinə keçərsə, atəşdən nədir? Salamət olar." Və bu hədisdə enəm lənnə vasəlu ilə'n hov uqidulə'n nar. Həmin bu hədisdə onlar hövzəyə çatandan sonra atəşə götürüldülər. Atəşə tərəf yani istikamet aldılar. Yani hadis çok uzundu ve hadisten ancak bize lazım olan parçaları getirdik. Fedelle ala qabla sırat. Ve bu hadisin mefhulundan havuz sırattan olması yürüze verir. Ve ma ila hadel qavul İbni Kethir rahimahullah. Hemçinin bu görüşte İbni Allahu Allah'ın rahmetsin. Bu görüştedir. Ve zahebe taifetun ila ennen sırat qablahu. Başka bir taife ulemalar. Öyle düşünürler ki sırat Hazırdan qabaqdır. Abu Ra'iru Tabi ibn Buhari rahimehullah. Və İmam Buhari'nin tabuibinin zahiridir. Təbii nə deməkdir qardaşlar? İmam Buhari hədisləri eyni tərtiblə qurulur və bu tərtibi abab adlandırır. Bab, yəni qapı. Məsəl üçün babu salat, namaz bilavası kəlmənin adına qapı seçir. Babu salat. Namaz Bab həcim məsələn, ha, həc qapısı. Və İmam Buhari rahimehullah Nə niyə? Tədbiri belə vurur ki, yəni məsəl üçün birinci fəlsəfə şey gətirir, sonra ikinci fəlsəfə şey gətirir. Amma bu şəkildə qoyması İmam Buxarının nədir? Ətiqadını və inancını göstərir ki, İmam Buxar görüşü bu bu məsələ birinci olmalıdır, bu məsələ ikinci olmalıdır, o şəkildə. Və ona görə indi bu hala görə bu nə məğdur necədir? Əgər biz tədbirə baxsaq, İmam Buxarının səhihinə baxsak, 5-ci müəllədlər, hə, yəni 2000 dürdəsə yeni hadis 2004. baxax, baxax, Hacaz, de, və 2004-ün dərslərlə baxsaq görər ki, Hafiz ibn Həcaz Fətih el-Bāridə deyir, "Wa irādə al-Bukhārī aḥādīth al-ḥawḍ baʿda al-aḥādīth shafāʿa." Ḥawz hadisləri şəfaət hadislərindən sonra gəlib. İmam Buxarının bu kitabında. Belə bunu bu şəkildə qoyması İmam Buxarının bu şəkildə inanmasına, görüşünə dəyinə gətirib çıxarır. "Wa min 'āmil 'alaynā min man mā ilā annahu muḥaḍḍān." El-Məhndə elə qənaətə gələnlər də var ki, o tək söz yox bidni çəhəzdür. Ya da ki, iki həvzdür. Həyvan qablə sırat, sıratın qabağız və sırata keçəndən sonra onları qarşılayan bir həvzdür. Bu qənatə gələnlər də var. Əmin olmamın qalı ki, həvzd yetirəcək hətta yəşməyə məqablə sıratdan sonra. Və in arasında belə qənatə gələnlər də var ki, həvzd o qədər genişdir ki, o sıratın yanına çatmamadan qabaq. Həvzd insanların qarşısına çıxır. Dəbbəhuz da medetə sırat pəng qarandan sonra cənnətin qabsa kimi və insanlar səfəy keçəndən sonra yenə həvzlə qarşılaşılmalıdır. Bu da başqa bir görüşdür. Və bu görüş Hafiz al-Hakimin rahimehullah Al görüşüdür. Ma'aric al-Qabud kitabının 936-cı səhifə. Yaxşı, bu qısaqlar. Tərciyə qabağa gələcək. Başqa bir məsələ. Həll havz mövcud aləm həm bu iman edilməsi vacib olan pəvə

Əl-Ərəsü sallallahu əleyhi və səlləm bizim su içmə yerimizi göstərir və onun düzəlidə şahid olmasını bəyan edir. Və hədisin sonundə deyir ki: inni an, "Və inni vallahi la anzuru ila haudil an". Allahə and olsun ki, hal-hazırda mən öz hövzümə baxanda görürəm. Bu hədisi İmam Buxari rivayet edib. Digər məsələ: "Məl fərqu beynil haud vəl kəvsar?" Yaxşi, hövz nədir? Kəvsar nədir? Dərsin əvvəlinə gəldim ki, öz haqqında Qurani-Kəndə heç bir şey gəlməyib zahirə. Düzümü? Ancaq kövsər haqqında götürüb bir cürə gəlib. Düzü nə? Eləcə kövsər başqa, öz başqadır. Yaşı bu nədir və bu nədir? Lənnətün ədinnətu alə anən hovz qeyrə kəvsər. Həbəlidə də indi göstərdi ki, kövsər başqa, hovz başqa şeydir. Və idə halə min hilal ma yəti. Yaxşı, bu məsələlərə baxandan sonra o vətə zavahi bişəcək. Biri məsələn, el-halq fil məvqufəl qiyamə. Furs qiyamət meydanındadır. Kövsər isə cənnətin içindədir. Kövsərin cənnətin içində olmasına dəlildir. Allahın Rasulu sallallahu əleyhi və səlləm in Cəbrayil ilə çayın yanına gəldi. Onun ətrafında lulu, mercan kimi gözəl olan qablar var idi. Cəbrayilə dedin: "Bu nədir ey Cəbrayil? Edib kövsərdir." Və bu hadisə mərhələdə baş vermişdi. Allahın Rasulu sallallahu əleyhi və səlləmə Cənnət içindəki kövsər göstərilmişdir. Həlid İmam Buhari hədisdə: "İnəl Kəvsər əsul-həvzd və minhu" demişdir. Görüş odur ki, kövsər suyun özləmbəyidir. Onun da yeri cənnətdir. Həmin bu su Aharatdan Qiyamət meydanındakı peyğəmbər pərzənə doldurur. Bu ikinci görüşdür. E bu çox güclü görüşdür bir məktəbdirsə. Bidəli Allah rəsulullah sallallahu əleyhi və səlləm kövsər haqqında belə buyurur. Kövsər çaydır. Fembim onu cennetden axıdır və mənim həvzu-su həvzun kövsərin üzərindədir. Bu hədis imanlısının hədisidir. Səhihdir. Menna anəley hav, menin həvzu qonun üzərindədir sözü. Mənası nə deməkdir? Yəni Allahu səllallahu əleyhi və səlləm-in bu su kəsəsi olan həvzu kövsərin üzərindədir. Robbi <laughs> hu riyətə Hufeyfa ində Əhməd, anə nəbi sallallahu əleyhi və səlləm qaldı فأعطاني ثؤثر فهو نهر من الجنه يسيل في حوضه الله اكبر ومثليا حفيفن هادisi aid laqadir ve ediz ki imam ahmed özünün şahidində rivayet elir Allah rasuluhu sallallahu alayhi ve sellem belə buyurur bəl la mənə kösər verildi o bir çaydır cennette olan bir çaydır suyu hözümə axıb gələr aydın də deməli bu hadisi imam ahmed rivayet edib eyni zamanda heythami vekimi azzavayda bunu حسن إسناد الله حديث الحمد لله حسن ما صحيح وأشهد له ما جاء عند المسلم من حديث أبي ذر أن النبي صلى الله عليه وسلم قال يشخب فيه نيزابان من الجنة الله أكبر همشين ومسلئ إمام مسلمين صحيح يتدري حديث أيضا فيرس Məbū hödür şöbən təndirir, məbū hədisin səhih olmasını isbat eləyir. Məmlukun səhih hədisi. Məmlukun Əbizərdən nə rəvayət eləyir? Allahu sülhü sallamun alayhi və səlləm deyir ki, Tevsərdən 2 dənə niyzaban hıp həncədən çöplədi, özünün işinə tökülür. Niyzaban nə deməkdir? Azərbaycan dilinin mənasını bilmirəm. Tavanın üzərinə qoyulan bir üləhdir. Hə? Yavş yağanda o üləh vasitəsilə su nöldür, birbaşa yerə tökülür. Kəbənin üzərində də onun riski var. Qızılda görünürsə də, yəni sanki çaydanın üzərinə bənzəyir və qəhvədənın üzərinə bənzəyir, aydındır? Eləliklə kövsərdə 2 dənə kədir mihizəban var. Həmin onlar vasitəsi ilə kövsərdə gələn o ubareq su, cənnət suyu, kimi peyğəmbər sallallahu əleyhi və səlləmın qiyamət meydanında olan həzin kəndlar. Yaxşı, ikinci məsələ. Hav, hər bir nəbin havz, hər bir peyğəmbərin həzzi varma. tapmaq olmaz Yoxsa həvz bir dənə də bütün peyğəmbərlər onun ətrafına yığılacaq. Yoxsa həvz bir nəfərə aiddir. Yalnız Məhəmməd peyğəmbər sallallahu əleyhi və səlləmə bu məsələ. Ruhu ani nəbi sallallahu əleyhi və səlləmə annahu qal inna li kulli nabiyin hawra. Allah rəsulü sallallahu əleyhi və səlləm ondan rivayet olunmuş bu hədisdə belə deyir. Hər bir peyğəmbər üçün həvz var. Aydınlar. Və innahum yetebahun ayyuhum akthar varida. Bütün peyğəmbərlər nədir? <laughs> Çox arzuluyurlar. Çox təmən edirlər ki, kimin həvzasına daha çox insanlar gələcək. Yəni kimin ümməti, iman edənlərcə daha çox olacaq. Və inni arcu an aktharuhum varida. Fə mən ümid edirəm ki, özümə hamıdan çox gələn insanlar məsələn özümə gələn insanlar olacaq. Yəni ümmətimdən cənnəmə, çox az, cənnətə çox gələnlər möminlər sayı daha çox məhəmmədinin olacaq deyə Peyğəmbər sallallahu əleyhi və səlləm arz edir. Fyam, tirmizir, vatir, bu on tilmizi rivayetli hər bu hadisə hani 5-ci səhifəsində sünnənin Hadisin rəqəmi 2443-cü hadisdir və İmam Ər-Bəni Rəhiməhullah Rahmatun Vasi'in cəmiyyət-i Müsliminin bu hadisi təhkir edir. Həmçinin İmam Ər-Nizami də onun səhih olmasına isbat edir. Ləsfədə: "Kallar Rasulullah sallallahu alayhi və sallam inel-nəbi havzan və huwa qayimin ala havzahu bi yadihi asa." Başqa bir riwayatdə Allah rəsulullah sallallahu alayhi və sallam hər bir peyğəmbərin həvzulları və o

ki hawlihi fe innehu lam yanqul nazira lighayrihi wa qaala imtinanu alayhi bihi hisyrat alqura imam ibni haje dilki kubabta bundan sonra çox hədislər gəlir bəli hədislər məvquftur bəzi hədislər marquldur marqul və məvquf islahana inşallah muslaha hadis və usul hadis elminə keçənlər bilir yəni bunlar tam sahi dərəcəsini almaz hərdən niyə çünki hədis gəb sahəvədə tamamlanır Yəni səhədən sonra o hədisi Allah Resulü sallallahu əleyhi və səlləmə ötəmeyib, yani o məsələ qalmamış olan hədislərdəndir. Mənbə bu hədisdə o deməkdir ki, hədisi səhadə öz dili ilə rivayet edir. Peyğəmbər sallallahu əleyhi və səlləmin adını çəkmədən, ancaq hədis peyğəmbər sallallahu əleyhi və səlləminə məxsusdur. Niyə görə? Çünki səhadən dediyi hər hansı bir göstərkəlam və heyilə, heyiblə bağlı olan bir şeydəsə, mütəkkə o peyğəmbər sallallahu səllə olan öyrətdiyi bir şeydir. Onun öz kilə özündə olan bilməs, o ki deyib və zəhi Yəni Allahın peyğəmbərlərinə müəyyən bir vaxtlarda aşılar ayrıldı. Bu nədən mərhul deyə mövqufda ki, benə. yəni usul elmində, usul hadis elmində bu elimlərə baxa bilərsə də daha dəqiqliklə. İmam ibn Həcər, ə, Hafiz ibn Həcə Nədif mövquf istedə mərhul hədislərini hansına gətirəndən sonra, onlardan səhihsəyi olmayanlara baxandan sonra görür ki, bəli, bütün peyğəmbərlərin nədir? Hövzləri var, onda bir şey dəyişə bilərlər ki, Allah peyğəmbəri Sallallahu alayhi ve sellem peygamberi Muhammed sallallahu alayhi ve sellem-in heç bir sonu, nüshəh kənli yoxdur. Aydındır bu da nədir? Onun peyğəmbərlərin sonuncusu, khatimi və ümmətin çox hödənə rəsqol olmasına səbəbi də onun həzrəti. Həmin çox səbəblər onun həzrəti fərqlidir. Həm ki yadınıza tapın ki, Allahu Teala rəsulullahdan öz əfığında "Mən adənin seyyid olacağam" deyib buyurmuşdur.

Allah Resulü sallallahu aleyhi ve sellemin hüzünün ve keyfetleri. Bundan kabahat ki götürdüğümüz hadislerden bu faydalara götürdük. Fonun rengi sütün renginden de daha şiddetli beyazdır. Diğer rivayette fonun rengi kümüş renginden de şiddetli parlahtır. Bu Diğer rivayette İmam Musa rivayet Hemçinin onun sıfatlarından onun suyu buzdan daha soyuktur. Hemçinin hüzün sıfat ve keyfetlerinden Vanin i miskan daha təravətlidir. Siz beşsiz kimisk ən təravətli ətirdir. Elə təravətlidir ki, heç bir ətir onu qalıb gələ bilmir. Onun i, həqiqi, natural, təmiz miskin üyi 6-8 metr məsafə belə gətirə bilər. Yəni çox Müzikə yeyilmə qabiliyyət var bu sikin və çox şirin yeyilir. Hətta nədə şirin yeyilir. Ondan cinlər və şeytanlar xoşuna olmaz. Ondan mələklər xoşuna olar. Allah Kəvədatında oruç tutan insanın ağzındakı ən pisdən daha təzədir və dişin fəzli haqqında Quran və sünnədə bir çox nədir, ayətlər var. Tamuhu ahlanin alad. Həuzadır, huzun, fünun, dadın, faldan və həşrindir. Yaxşı, bu da məsələlər var. İkinci məsələdir: süddən daha beyazdır. Biz bilərik ki, südən bəyaz seçnə yoxdur bizim dünyamızda. Bu suyun rəngi südən də şiddətli bəylədir. Bu birinci yəni münaqərat dillərdə, yəni ziddiyat yəftəki hər zəhədə anlaşılmayan bir şey. İndi məsələyə baxın, söhbətənə gedirik. Və yəftəki onun parıltısı güvürdən daha şiddətlidir. Onun deməli suyun tamı buzdan da soyuqdur. Siz bilirsiniz ki, nədir? Buzdan soyuq heç nə olmaz. Çünki su müəyyən bir temperatur çatdıqda məribul hal alır. Ondan sonra artıq qalıq daş kimi uzlaşır. Biz demə, əgər bu su qızdan da şiddətli soyulursa və bu eyni zamanda su halında qalır və bu şəkildə dəyilə içilir, o necə? Bunlar hamısı nəyi göstərir? Həqiqətən vəlassız dediyimə. Həmçinin onun i miskdən daha təravətlidir. Misk o qədər güclü ətirdir ki, insan onu ətirləyəndə maşallah, yəni bir neçə gün misk kokulanır. Kimsə də dəstəmat alsa da yox yəni, onun üzərinə qalır. İzdimi? Ama o içkidir ki o misken de şiddetli teravihlidir ve onu içmeyi de olur aynı zamanda. Hem için onun tadı baldan daha şirindir. Siz biz, biz ki ispat olur ki bal en güçlü şireye malik olan bir maddedir. Hatta şeker çoğundurundan ve şeker e, bu dağından bambukundan da güçlü şireye maliktir. Onda onun flukosu heç şey nədə yoxdur. Balda olan şirəlik heç nədə yoxdur. O çox şirindir. O qədər şirindir ki, nədir? İnsan onu yeməklə bütün boğazına, qəsinəsini yandırır və beləliklə mikrobların ibindən həlak edir. Təsəvvür edin bu şirənin nədə baldan da şirindir və baldan da nəzizdir. Və o necə ola bilər ki, baldan şirin və ələziz olmağınla bərabər, onu içən insan bir daha susumaz. Bu onun səyi göstərincidir. Bu ham sonu da səre ki bu dünya önkləri ilə deyim axirət önkləri ilə olan bir məxluqatdır bu. Aydınlı, bu Allah təllanın bir gücüdür, bir şamıdır, Allah təllanı yaratıb onun ismi necə cənnətdə ki cənnətdəki mevlənin isimləri ilə bərabər, ha? Dünyadakı isimlərlə uyğunlaşsa da keyfət, mahiyyəti insan ağlına gəlməz, təsəvvür olmaz keyfətlərdədir. Aydınlı, faydamız götürülür. Ki deyə fayda nədir? Bu məsələlər axirət məsələləri. Hərin hey məsələ oluğuna görə bunları iman etmək vacibdir. Və ahiret dünya həqiqət deyil ki, bunlar müxtəlif dünyalardır və hər dünyanın öz ölkələri var. Allah Tala -tə o dünyada tam başqa şeylər yaratdı və o şeylər o dünyaya hətta daha uyğundur. Əgər görərsən ki, buzdan soyuqdur, ancaq sudur mayedir və onun içində. Aytdı və s. və s. Məsələ, onun yıqabları, qədəkləri, göydəki ulduzlar gədərdir. Digəri baxdan göydəki ulduzlardan daha çoxdur. Həmçinin ulduzlar da dənada Kəvəkib. Kəvəkibdə ulduz mənasına gəlsə də, əslində o, döyüşən və bilir. Hamed, yəni ulduzdan dağılmış quyuq kaya parçaları və otaqı günbür, hə, planetlər mənasına da gəlir. Bu hadisədə 23 var ki, Allah Rəşudu səmlə olsa, göydə vurşan, dağılan, döyüşən, qaydayan milyardlarla ulduzlar və planetlər haqqında xəbər verir. Şükr edirik. Subhanallah, hadisin yanasında köfsen etrafındaki gedehlerin sayı yıldızlardan ve kev kevlerden de çoktur sayı. Değil mi? Subhanallah. Hem şimdi gelir ki kim ondan içse hiçbir zaman susamaz. Ve başka rivayette hiçbir zaman o yüzü karalmaz. Allah akbar. Ve bu ikinci rivayeti İmam İbni Hibban öz rivayet edilmiş. Hem ki İmam Ahmet ve Heysemi Mecnun Zavayet'te bu hadisi rivayet edilmişti. İmam Ahmet'in rivayet edildiği hadisin İsnavi Həmşin İmam Qabradinin riccalları səhi olmaq haqqında xəbər verir. Yaxşı. En-nəvu şabufi mezbəl minə cənnə. Fəhməşin nədir? Cənnətdən iki güləy çub peyğəmbər sallallahu əleyhi və sələmin hövzünün içini su ilə doldurur. Məsələ onun məsafəsi nə qədərdir? Məsafəsi bundan qabaq ötürdüyümüz hələzdə hədisdə göstəldiyi kimi onun məsafəsi 1 ay məsafəsindədir. Yəni eni yə uzun o, ni gəlir? Burası İmam Muslim rivayet edilmişti. Hadiste Hüzün nesafesi bir ayın miktarındadır ve bir ayın nesafesindedir. Diğer hadiste İmam Muslim rivayet edilir ki onun bütün etrafları bir ay nesafesindedir. Yapışı bütün etrafları. Ve başka rivayette Erdoğu Mikratuli onun eni uzunu çinidir. Diğer rivayette onun eni uzunuyla beraberdir. E bunların hamısı ne? Ne anasını gelip çağırdır? جارة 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 داوا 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 الله, يعني. الله جاءت نصوص تفيد تحديد المسافة بفكر المواضع معلومة. وهذا النصوص كثيرة. وبينها اختلاف في تحديده. ويمكن ان نقسمه الى ما يلي يخشي. اندي كشريك شو مركب بالمسألة. بيزده حدس ده كفاية جدا. مسافة ölçü vahidləri ilə müxtənid kəlimələrinə haşlarla təyin edir. Bir hədisdə tamam başqa məsafə, həczdə başqa məsafə və bizə müşkülə gətirən şey bu həczlərin hamısının sabit və səhih olmasıdır ki, onlarda olan ziddiyyəti necə cəmləyərik? Siz bilirsiniz ki, əhlisünnə vəl-cəmaə ətiqadına görə Quran-Kərimdə heç bir şeydə ziddiyyət yoxdur. Əgər o şeydə ziddiyyət görsənizsə, o sizin cəhalətinizdən və inadınızdan doğrudur. Düzümü? Əgər iki ghaibə candətdə təhəmmüşün səhih sünnədə ziddiyyət yoxdur. Əgər iki hədis bir-birinə zahiddə ziddisə, o deməkdir ki, biz hələmdə cahilik, səhvçilik, bu cəhətin atını kəmələ bilmək. Ünkis kam anənədir. Mümkün deyil ki, iki səhih, iki zidd hədis ola. Bu sizə görə int siz försənir. Mümkün deyil, hələ bir hədis yoxdur ki, onu getrəsis fenomenal olmasın demə bilmək əməl məsələn dinə dair yəni üç səhih görsənənin hədisləri səhihdir, həqiqətən fahan görürəm mən onlardan alınsə necə kəminirəm eyni bir-birini tamamlayır. Həmçinin də səhih sünnə ilə Quran-Kərim arasında ziddiyyət yoxdur. Mümkün deyil. Ola dilsin ki sünnədə hər hansı bir məlumat xəris Quranda o məlumatın tam əksidir. Bu sizin zahirizə görə, sizin bilmədiyinizə görə, hə ziddiyyətdir. Əslində bunlar bir-birini tamamlayan sözlərdir və bunlar bir-birini açıqlama edir, təfsilat verir. Bunu elm əhli bilir. Hal olsun cəmilevdir. Səhih sünnə ilə Quran altında heç bir ziddiyyət ola bilməz. Sizə belə görsəniz də. Fa'lav kəne minni ririllahi la vajadu fihi ihtilafan kəthira. Əgər bu zəhə bu Quran Allahu təala tərəfindən yox başqası tərəfindən olsaydı, o zaman siz onda bir-birinə ziddiyyətlər, ixtilaflar görərdiniz Quran kəlməsində. Aydındır. İndik biz səhih hədislər topluma gedirik. Bu hədislə səhirdə bir-birinə ziddiyyət təşkil edilir və həmsəkdidir. Sonra qıziddiyyət fərhd olan ziddiyyəti qaldıraq və hərnitəcəmlik və ortaq bir məqsədə məsələyə gələk. Verikdə diqqətlə bu lazımbəsə. Et-təqrirul avvel ma mə kana masiru liqaramati şəhr və rivayət fihim yadir. Birinci təqrir birinci məsələ onun məsafəsinin 1 ay müddəti olması haqqında rivayətlərə baxaq. Allahu əkseri sallallahu əleyhi və səlləm hədisində onun məsafəsi Amman ilə Əylə arasındadır. Amman və Jordaniyanın balıqdadır. Əylədə tamamilə başqa bir yerdə yerləşən bir vilayətdir. Onlar arasında çox böyük bir məsafə var. Xəritədə baxa bilərsiniz. Bu hədisi İmam Müsinə rəvət etmişdir. Birinci hədis budur və məsəhiddir. İkinci hədis: <laughs> "İnna haudhi ab'adu min Ayla thi min adn." Ki bu hədisdə deyir ki, mənim hövzüm Əylə ilə Adn arasında rəf daha böyük məsafələdir. Yaxşı. Bu hadis-i iman e rivayet etmiştir. Hem için İbn Hibban sahih rivayet etmiştir. Hadisde tam başka yerde yerleşir. Aydındı? Çünkü hadis. Havzi kema beyne eyleti ila San'a. Benim hüzüm eyle ila San'a arasındadır. San'a'daki Yemen'in indiki paytaxtıdır. Bu hadis de İbn Hibban sahih rivayet etmiştir. Hem için Mustadrak İmam Buhari Müslim'in sahih şartları üzerinde. Düzdü mü? Bu hadisi sahihtir. Yapşı. İkinci tekrir, ikinci mesele. Mekane mesiret ki qaradə nəsr şərh. İndiksdə başqa hədislər var ki, onun məsafəsi yarım ay məsafəsindədir deyə hədislər var. Yəni yarım ay 15 gün. Və bu hakka rivayətlər baxaq. İnna faraqakum ala haud. Sizə əhəb gələn yığıltdığı yer həvuzun üzərindədir. Və onun eni kanabeyn ila cuhfa. Əylə ila cuhfa arasındadır. Əylə ila cuhfa arasındadır. İmam əs-Simin cəhətdir. Qaydındır. Əylə ila cuhfa tam başqa bir məsafədir ullar 15 gün məsafəsi edir artıq. Başqacə də harislə rəvədunun vəzidə Allahın Rasulu sallallahu alayhi və səlləmən belə eşitdim. Hözüm haqqında onun həzri sənəa ilə Mədinə arasındadır. Sənəa ilə Mədinə hamız qayırıq Allahın Rasulunun şəhəri Sənandakı yemə. Bunu faytax. Yaxşı, 3-cü hədis və 4-cü hədis. Nə beyna ayyəti ilə Məkkə. Ayyə ilə Məkkə məsafəsi arasındadır tezjümül məsafəsi əylə ilə məkkə məsafəsi arasındadır. Qazve ibn Hibanı səhininə gəlib, birinci cilddəki Hawlina bayna Adin ila Ammanan balqa. -bal Mən hürcür adil ila mauqa umanı arasındadır. Mauqa al-malqam arasındadır. Belə də müstadafə gəlib, hədis isnadı səhihdir və həmçinin hədisi imam Tirmizi rəvət edib. Fa sahih u aqbani rahimehullah. نيسا إن حوضا ما بين الكعبة وبين المقدس بيت المقدس إيجا هزتا هيجة منم هزم راش منم هزم راش وهزز كعبة إلى بيت المقدس أرسل ذا مسافة كدهزر يعني أولون أني كأوزنو مسافة يعني أولون بمشري فهزي ابن حبان سهيدنا رواتليب همشنين إمام ألباني سيسر سحيتب وهزي كيدليس أيضا ذا يأخشر Üçüncü məsələ, ikinci təqdir. İkinci təqdir nə idi? Onun məsafəsinin genişliyinin 1 ay bərabər olması. İkinci təqdir nə idi, qardaşlar? Onun məsafəsinin genişliyinin 15 kin bərabər olması. Birinci üçüncü təqdir nədir? Məke ilə Nəsirə bin qəramətə sәsə. Üçüncü rivayetlər onun məsafəsinin 3 gün müddətəki olması haqqında gəlirsə çox eləmdir. Faydəyə aytun vahida fa fi hadis an-nabiy sallallahu alayhi ve sellem qat kema bayna al-jarma va azrah. Qulun mesafəsi jarma ilə azrah arasındadır. İbrikət nə deyir? Qullar bir-birinə yəhmlər şamday edəşirlər. Arasındakı məsafə 3 gündür. Aydındır? Yəni 3 gün məsafəsini İbrikət bəyan edib bu şəhərləri xəritəvi şəkildə təyin etməklə və Şam ölkəsinə yerləşməklə və arasındakı məsafənin iskin olmasını təyin edib. Yaxşı, 4-cü məsələ pullar arasını ittifaq etmək kimi eləmək. Halə en hada liqtilaf laysa min qabil ittirat fi al-ahadith li anna zalika lam yuqasi hadith wahid.

ve aydın bir şekilde şehirlerin adını qeyd Ve bu şehirler arasındaki mesafeler de sonradan məlum oldu. Buna göre ulamalar bu seyir hadisleri hamısını bir araya gemilmek için 5 görüşe bölümler. Bu meseleyi 5 görüşe bölümler. Dikkatle bulasaq. Birinci mesele, birinci görüş. Qavul əvvəl. arad aradə nabi sallallahu aleyhi <laughs> ve səlləmə təqribun l'ilmi bi sə'atil havd. Ən ümumi şöhdəki Allah razı olsun səlla Allahu əleyhi və səlləmə məqsədi bu şəhərlərin adlarını göstərmək yox. Məs onun genişliyi haqqında bizim zəihnimizə yaxın olan bir fikri çatdırmaq idi. Çünki insanlar məsafələri adətən bildiyi şeylər ilə bilirlər. Şəhərkindən metr bilməyən bir çobana, düzdürmü? Hə? Dedilərəm ki, o məsafəsi sənin tüləndən, hə? anbara kimdir. Aydındır? Bəlkəki at ilhamına həmin o dərbazana kimidir belə ki o dəqiq o məsafəni bilir ki filan bir yerdə olan şeyin məsafəsi o qədərdir. Yəni bilici görüş nədir? Bu təbrib yalanlıs insanlara özün nə qədər geniş olmasını göstərir. Bu nə iradətil məsafətin və Allah rəsulünün sallalləmin muradı burda nə idi? Bu alimə dediyinə görə rəqiq həmin o məsafələri göstərmək yox, onun nə qədər geniş olmasını insanın zəhnə çatdırmaq idi. فهو قول القاضي عيات ذبوا قاضي يا ظن إمام النووي أن في الشهر المسلمين ابن حجر حتى قاضي يظن الله جميعا قال الحاضر ابن حجر وفيه نظر من جهة أن ضرب المثال والتقدير إنما يكون في ما يتقارب وأما هذا الاختلاف المتباعد الذي يزيد تارة على ثلاثين Yəmen Reyan məquş ilə 3 ay. Və ibn Həcər has idnə Həcər gülürsən tam razı deyil. Fəmu qorusda idnə sədi var. Və bu nəzərini o tam razı deyil nəyə görə? Çünki bu məsafədə hərdən 30 dindən 3 gün məsafətinə kimi azalır. Yəni bu hal deyinc sanki demək istəyir. Rəhimlə bulacəmi. İkinci məsələ, ikinci görüş. Ənə nədir iftəlaq idnə mə hasəli Nəbi sallallahu əleyhi və səlləm cənə məxafidən ikulayfətin yəni məkan təaliqu min nəfəsat maradəha deyir ki deyir şam məsələsində Allah rəsul sallallahu əleyhi və səlləminin hıbara fədalələn çıxar bu ihtilaflar nəs tayxalara tanışdığı muhataba zamanı baş verir yəni bu hədisi şam əhlinindən olan insanlara heciləmə, ünəçlərəmi, sahabelərəmi deyim. Avətiləndə qulların tandığı şəhərlər məsafəsində onu başa salardı. Yəmen əhlinə danışanda Yəmen əhlinin tandığı məsafəsindən başa salardı. Aydındı? Elə ki, hər kəsin öz tandığı şəhərlərin məsafəsində onlara o məsafəni başa salardı. Yəni qovuzun nə qədər geniş olmasını bildirmək üçün. Məsələn, Şam əhlinə deyərdi ki, onun məsafəsi Hədrə ilə Yərb arasındadır. Yəni mənanə də digərdəki onun məsafəsi səhnə ilə hadd arasındadır. Həmincə vətərakən ukhra müqaddiru biz zaman və hərdən də o zaman miqdarında ölçü vahidi verərdi. Digərdəki onun məsafəsi yəni onun genişliyi, prozun genişliyi, genişliyi bir aynədətdədir. Vel mə'nə məqsudu onu havzun kebir və bütün hamısının mənası bu həzrin çox böyük və geniş olmasını çatdırmaq idi. متسعة جوانب والزرايا فكان ذلك بحسب من حضره من من يعرف ve o ele bir hücre onun etrafları, onun küncleri de büyüktür. Ve herkesin düşündüğü yani onlara zihinle aydın bir şekilde, çattığı bir şekilde Allah onlara dedi. O, hemen həmin havuzun etraflarını göstermek هنا غاية سنة إذا كل قوم بجهة التي يعرفونها وهرب الجمل أستنزل استقامت لا إلى الجواء الدليل هنا ذي تنتة فهذا قول قرطبي وبو إمام قرطبي من كرشدوس مختصر التذكرة شوز شويسن ألف نسائي في ذات فهذا قول يرد عليه ما أورده الحافظ ابن حجر على القول الأول ذا حافظ ابن حجر بينجي كرشة كثيرين رزق hemen bu ikinci görüşe de ait olabilir. Aydındı. Ve de aleyhi amurun <laughs> ahar ve ve enne cünnin nâs ya'rifûne Mekke vel Medine ve san'a ve adın vel cühhâ râirihme. Hemşinin bu görüşe yani nazlılık olarak, ehtiraz olarak onun dediğini olarak ki her bir insan Medine ve Mekke şehirlerini, san'a a ve adın şehirlerini, cühhâ ve başka bir şehirleri tanıyırlar. Yani hitap olmuş insanlar hamsi bu şehirleri tanıyırlar. Elisi ehtiyacı okuydu. Mes'ulların əz olan dəşadə şəhərlərin adını geydirmə. Validə-i Mədinən də Məkkəni də tanıyırdılar. Yenə yəni, yəni, misal üçün Şam əhline Şam şəhərlərini qeyd etməyə ehtiyac yox idi çünki onlar artıq nədir? Həccə gəlmişlər və Mədinəni həm Məkkəni tanıyırdılar. Başqa hadisəllərə solsa, solsa Şam, Mədinə və Məkkə arasındakı məsafəni qeyd eləyir. İki Məkkəyənə əylə arasındadır, düzdür? Və dinə ilə misal üçün Sənə arasındadır. Amma niyə Şam əhline deyir ki, Şamdakı fani şəhərlərin arasındadır? Və İbnə Həcər يعني بشكل ده نرى شغل من ذلك يعني بو حلم ده أيضاً لك يحترمش كوه قولوش أيضاً لك يحترمش أيضاً ده قولوش ثالث شنجو قولوش إنه ليس في المسافة القصيرة ما يمنع من ثبوت المسافة الكبيرة فكأن الله تفضل على نبيه وزاد في ساعة الحوض حتى بلغ المسافة الكبيرة فاعتناد على أقوالها بمسافة ذكره النروي رحمه الله ما النروي İmam Müslim'in kitabına ittihşarhda hemşinin Abu Rahal'dan hadis-i ne hicret İmam Hafiz ibn Hecer hadisdə bu məsələ aidlə kətir. Demə İmam Nevevi nə deyir? İmam Nevevi çox qəlibə bir fikir söylür. O fikir ona ibarətdir ki, "Vəla heçdə qısa bir məsafə deyil. Vəla bir məsafə ki, böyük bir məsafənin olması, yəni göstərməsi." Tə sanki Allah Taala öz peyğəmbərlərinə bu hərzin daima genişlənməsi haqqında xəbər verir. Əvvəlçi onun məsafəsi Üç gün məsafəsində idisə, sonra cənnətdən axan sular orada olduqca onun genişliyi, ərazisi artıb 1 ay məsafəsindən kimi çatır. Aydınlıq belə aydınlıq fənanlər ilə çatır və görüşdür. Qadravə dördüncü görüş. İxtilaful hasil innamahu bi səbəbi tul və alm. İxtilaf hasil olmuş ictilaf onun eni ilə uzunu arasında olan söhbətdir. Fən məsafətu təvilə yulun. Edər ki onun uzun olan 1 ay məsafəsini get ik me me dater onun uzunluğuna aiddir 3 gün məsafəsi də onun eninə aiddir yaxşı var da qaul yurdu hadis müslim al-muhaddes fa bu görüşü biz qəbul edə bilməyük çünki iman müslimin hədisi bu görüşün sağlam olmasını inkar edir hədisdən nə gedir hədis fikirlər ki onun eni uzunudur onun eni onun sındadır yani tamamilə enidir aydındır va yuddu ayzan an-masafatu bayna jarbay va azrah Həmçinin Carbayla Azrah arasında nəsafə qədərdir. Hədisdə həmin bu görüşün düzün olmamasını göstərir. O zaman necə olur? 5-ci görüş 1 ay hədisin mənası, yəni ayaqla gəzən insanın gəzmə miqdarı. Qısa məsafədirsə dəvə ilə gedəni miqdarı. Biraz da qısa məsafəsi isə aqlı insanın miqdarıdır. 3 gün məsafəsi isə bərid atbolsunun miqdarı. Bərid atlısı, yəni poçt atbolsunun miqdarı, ordakı başverib, nadir olsa da, necə olub? Omar bin Hattab dövrdə əməliyyat poçt qurulmuşdu. Təsəvür edin, Məddinədən İstanbula məktub 1 ay, 1 ay vəznə, hə, 3 günə gəlib çatırdı. On dənəcə idirlər. Deməli, Məddinədən İstanbul arasında təsəvvür edin, hə, deməli məntəqələr olmuşlar. Hər mə məntəqədə sağlam at və atlı var idi. İ e, yemiş, hazır bir şəkildə, yəni hazırlamış bir atlı vardı. Mədinədən çıxan atlı hə e, 12 saatdan sonra müəyyən bir nöqtəyə çatırdı. Ora çatan kimi atlı atdan düşüb həman tamam başqa bir ata minib yola düşərdi və həmin at orada bir də bir daha çıxmazı digərlərdə. Sonra həmin atlıyın atlı tamamilə başqa bir məsafə, 12 saat sonra çatandan sonra tamamilə başqa bir at ilə əvəz olunurdu. Beləliklə at hə 24 saat müddətində davamlı sürətlə 3 gün 3 gecəyə, yəni əşbət edilmədən müxtəlif fətllərlə əvəz olunan yerə gəlib çatardı. Mən bu da görüş, təbii ki, eee görüşlərdən biridir, ancaq məqsəd bu deyil. Hasil olan bu deyil. Fa'al az-jawab 'an al-masafati al-akhirah na'ab. Lə bu son görüşdə orada nədir? Aydın olmayan, qəbul olmayan görüşlər sırasına sayılır. Burada bir nədir var, yəni o yəni bu görüşlə tam qəbul eləmir. Niyə görə? Çünki tam başqadır. Baxın, wa anna al-masafata thalatha fa'inna haath ziyâed-dîn-il-maqdisî zekâra enne fî siyâkın lafsihâ aratan Elhamdülillah Sonra ümmetin Elhamdülillah hafız ziyâed-dîn-il-maqdisî adında hadis annâsı hadisin içerisinde iskat olmasak mı haber verilir? Mâni hadisler şahit elhamdülillah anca hadisin metninde kelime düşüp kelime düşüp itip ha? Hem o kelimeni Elhamdülillah ümmetin Rabbânî âlimlerinden hafız ضياء الدين المقدسي همين كلمة ودشوش كلمة المسافة ولانا رفع في سياق من بعد روايتي ثم صاف من حديث بسنن حسن إلى أبي هريرة مرفوعا وفيه عرضه مثلنا بينكم وبين جربة وأدراح صنرا حسن اسناديلا سعي اسناديلا أبو هريرة. الله رسول صلى الله عليه وسلم مرثو حشو الى وهذا سجاد اليس فظنون اني مثل ما بينكم مثل ما بينكم يعني من لا سجن ارا مزدار جرباي لا ازرها رسم لكي كملت قال الضياء فظاهر بهذا ان وقع في حديث ابن عمر حذف تقديره كما بين مقامي وبين جربا لا امام حافظ ضياء الدين zahirə nə göstərir? Bu hədisdə İbn Umarın hədisində təlimə misib, kəlmə silinib. Bu fəqriddəki Allah Rəsulullah deyir ki: "Kəna beynə maqamil menim durduğum yerimlə məqamımla və beynə jarba və jarbayla azra arasındadır. Hasəqatan maqani və beylə." Hədisdə mənim məqamım və onun arasındakı təlimə bu 2 dənə vacib kəlmə hədisdə həzf olunub. وقال فقال الحافظ صلاح الدين العناعي بعد ان حكى قول ابن الاثير في نهاية وحافظ صلاح الدين العلائي رحمه الله نو ابن أثردان نهاية نهاي النصر قريبتان بالشام فو اكي شهر şamda bir-birinə yaxındır. Beynə men nəsirət sələf ayəm arasında 3 gün məsafədir. Funna ghalata huwa fi zalika və qald. Sonra bu məsələdə ghalat, yəni xata edib bidir. Laysa kəma qald ben beynehuma un və səhm wehuma ma'rufatan beyne al-Quds və al-Kürk. Bidir xata olan nədir? O dediyi kimi deyil. Onlar arasında əslində məsafə tamamilə böyükdür və onlar məşhurlar Güç ila Kürk arasında olan nəsapə gedərdir. Yəni söbə dizinədən gedir. Bu şəhərlər adları təkrarlanan şəhərlər sırasındadır. Aydındır? Kimsə bu şəhəri digər şəhərin adına qastrıb. Yəni bu şəhərlərdən birinin adı təkrarlanır. Aydındır? Həmin o şəhərdən bir hissəsi şamda yerləşir o adla. Bu şəhərin adını daşıyan tamamilə başqa bir şəhər də çox uzaqda Güç diyarında yerləşir. Deyin ki, nasafəyəndə bir ayın dəvəmədir. Necə kəsinsiz biz ki, bizə Quba şəhəri var? Hə? Azərbaycanla. Düzümü? Və Mədinədə də Quba var. Aydındır? Adları eynidir xəritədə. Xəritə düşübse. Bizim Quba Azərbaycan Qubasıdır. O Quba da Mədinənin peyğəmbərin şəhəri olan Qubadır. Və sənin də hə? bu Quba ilə Qubanı qəsdirsən arasında nəinki bir ay, hə, bir ay yarı məsafə olur. Düzdür nə? 30 dəqiqə məsafə arasında həyf ola. Məsələn, desən ki, Mədinə ilə Quba ə deyəndə şəhərə məşdidə qovaq məsafə 30 dəqiqə ayaqla gəzməkdir, deyilmi? Təsəvvür bu qovanın bizim Azərbaycan qobası ilə dəfətirsə 30 dəqiqə olacaq yenə, 30 gün. Və bu yəni nə deyir? Halat nədir? Nədir? Şəhərin məsafəsini və ünvanını qatdırıblar. Rəhiməllah. Fümə <laughs> ghalatəhu fi zalikun yubunə sələdə çaşır və deyir ki, o dediyi çindən əksinə onlar arasında çox böyük məsafə var və onlar məşhur şəhərlərdir. مثل كرك أرسن لادرس حنو كين جاء قال لقد ثبت القدر المحذوف عند الدار قطني وغيره بلقص حمشن من جديم رواية أولان بو ألابا كلمان إتماسي إمان قرط دار قطني رواية لدى صابتة إمان دار قطني من هدس من نسل رواية لمشتر إمام رحمة الله تيس ملص ما بين المدينة والجرباء وأذرخ حمد الله ستا نصافسي Mədinə ilə Cərma və Əzr arasındadır. İnson Əl-Fayid nəhəc dedim ki, bu sözün sahibi İbn, i̇bn Əcərdir. Və zəyifə müvafiq rivayətə Əbi Sa'id ibn Məcəd fəncinin bu Əbi Sa'idin ibn Məcədə gətirdiyi rivayətə müvafiqdir. Kəma Məyinə də qaldı ki, Rəmətin Məqdis Cərada ilə Beytəlməqdis arasında nəsatə nədirinə görə hiqəş şəkil edir. إيه أولو. فقد وقع ذكر جربا وأذرح في حديث آخر عند المسلم. جربا إلى أذرح نصا كاشي إمام مسلم هذا السن ذا في وفي أهل الجربا من بحرصهم إلى رسول الله صلى الله عليه وسلم ذكره في غزوة تابوك وهو يؤيد قول عليه أنهما متقاربتان. فالمختصر الحمد لله قام Yəni hadisdə də şəm ələməni yerinə qaytarsaq görürük ki bizdə 2 dənə ölçü vahidi qalır. Öpüzgün və 15 gün məsafələri. Şəhərlərlə dəyənginininə 30 gün e 15 gün məsafələri var. Aqiq bu 2 nəsafədən sonra iflar çobası ter 30 gün ayaqla gəzənlər 15 gün miqdarını, yəni əzrah və yarbə məsafəsində Allah rəsulullah sallallahu əleyhi və səlləm tabuq döyüşündə demişdir. Nətabub döyüşündə olanlarda atlılar idi və atlıların miqdarı ilə 15 gün, ayaqların miqdarı, ayaqla gəzənlərin miqdarı ilə 30 günə bərabərindirs. Ayrıldı. Amma Rəsulullah (s.ə.s) atlılara danışanda onlara elə bir məsafə çəkdi ki, o məsafə atlıların yəni qaçışı məsafəsi ilə 15 gün idi. Ayaq üstərində gəzənlərə, oturanlara ötə zamanı Allah razı olsun, elə bir məsafə demişdi ki, ayaq üzərində gəzənlərin zətində bir ay məsafəsinədir. Belə ki bu şəhərlərin, yəni äh e, elmi məqsədi 1000 məsafəsinin bir ay məsafəsinə qədər çox geniş bir çöpövzəsi ozu olmasıdır. Yəni insanların zehnə çatdırmaqdır. Harrace, hər cə, yəni də şeyx en-qavl el-avval huwa aqwa el-aqwal min el-akhir ba'du bil-quwwa vəllahu a'lem. Şeyx Hafizəhullah tərcih edir ki, birinci görüş ən sağlam görüşdür. Sonada ən axincə qutsaydığımız görüş ən sağlam görüşlərdən biridir. Pəyğəmbərə səlamin olsun, hovuzdan qollan kəslər birinci bürtətlərdir. Digə məsələ hədisi bu mədalətdir. Ya Rabbi ahsabə ey Rabbim, onlar mənim sahabelərimdir. Necə sadə məsələdir? Çünki Pəyğəmbər sallallahu əleyhi və səlləm dünyasını dəyişəndə onları sahə halda tərk etmiş getmişdi və onlar əslində sahabə deyil, çünki sahabənin tərifi zənədir. Ümumilikdə Allah rəsulullah sallallahu əleyhi və səlləm iiman üzərində apır İman üzərində dünyasının təyidini isnad edir. Amma onlar Allah Rəsulullah sallallahu əleyhi və səlləmə həyatında mömin idilər. Allah Rəsulullah sallallahu əleyhi və səlləm öləndə onlara sonra Əbəkr ibn Ödə müstətdudna zəkatı Mədinəyə göndər və Peyğəmbər sallallahu əleyhi və səlləm onları nədir? Kaniyəcəp üzərinə çünki onlar Peyğəmbərin canlı itən dünyada sahəbi kimidlər onun körəsində və Peyğəmbərin qeybi binlə deyəcək: "Ey izadbim, onlar mənim sahabelərimdir." Nə onlar əslində nədir? Əbu Bəkrin dövründə müşrət olmuş insanlardır. İnnekələ tədrimə ahadətu ba'dəsən binəsin ay Allahın rəsulü səndən sonra onlar dində nələr törətdilər deyə bunlar hovdan qovulan insanlardır. İkinci qovulan insanlar bidət əhli des. Onlar hovdan qovulacaq. Həmin bu hədisdən dəlildir. İnnekələ tədrimə ahadətu ba'dəsən demis sanki onlar dində səndən sonra dində nələr törətdilər. Yəni dindən nələr törətmək, yəni bidət eləmək qovuldan olmaya səbəbdir. Həmçinin hovdan qovulanlar peyğəmbərlərin paç namus şərəfinə Səf təşən bir idansızlardır. Təsəvvürlə sənin həyat yoldaşına, qoh-tancasına paşalıqda itam elərlər, sən də ona gəl, balaq, başına çağıldığın pul zəlləri istəyəsən, mümkündür. Həmin, təbii ki, etiqadı olan insanlar da törədəsinə düz yola gəlsələr, şübhəsiz ki, onlar qəbul edilməyəcəklər. Çünki peyğəmbərlərini çöyüb və onun özünə işən heç bir lənət də peyğəmbərə tamır. Ən kimi xavaric Allahın peygamberin hözlən qoğulan milləti buna şək yoxdur buna da dəlillər var. Yəmruqunəminə dini kəmə yəmruqusa hünə rəmiyə onlar dindən ox yayından çıxan kimi çıxdılar. Elə isə hələsə onlarda onlar nə iş ola bilər? Əgər onlar hər ölməşdən qabaq Allah qatında Allah qalsın kafir hüqumdə kimi nədir onlar? İnsanları kətir görə görə artıq xəbərləri olur ki, çoxları özləri dindən çıxıblar. Və onlar da şübhəsi çox olan həy insanlarsısılardır. Fırsız Allah təala bizim həqiqət günə almamızı bizə varışdasın. Nə bilmədi şeyləri bizə wyətsin. Elmi bizim rəyimizə hüccət, əleyhimizə hüccət etməsin. Dinimiz hüccət and hemzi and inanasin. Bizə bəxş etsin və Allah rəsulullah sallallahu əleyhi və səlləmin şəfaətinə məhmud etsin və onun mubarak əndəri ilə verdiyi hə qədəhindən özünə içməyə bizə hamımıza nəsib və müəssər etsin. Və xallahu anənəlinə Muhammed və alə əlihi və səhbi əjmaîn.